Allah subhanahu və tealənin yaratdığı məxluqlardan biri də mələklərdir. Həmin bu mələklərin sayını Allahdan başqa heç kim bilmir. Səmada Beytul Məmur deyilən bir ev var. Yəni, yer üzündə Kəbə evi, müsəlmanların ibadət etdiyi yer olduğu kimi, müsəlmanların qibləsi olduğu kimi, səmada da Kəbə mislində səmada bir ev var. Və bu ev Beytul Məmur adlanır. Həmin bu evdə mələklər ibadət edirlər. Yəni, səma əhli həmin bu evdə Allah təbarəkə və tealə ibadət edir. Peyğəmbər sallallahu aleyhi və səlləm Miraca gedəndə, yəni İsra gecəsi, Miraca gedəndə Cəbrail aleyhissəlam ona xəbər verir ki, həmin bu evə, yəni Beytul Məmur adlanan evə gündə, yəni hər gün 70 min mələk daxil olur, ibadət edirlər, yəni Allaha ibadət edirlər orada və çıxırlar və bir daha ora qayıtmırlar. Subhanallah, hər gün 70 min mələk o evə daxil olur, ibadət edirlər, çıxırlar və bir də o evə, yəni bir daha ora qayıtmırlar. Və bu hal axır zamana qədər belə olacaq. Yəni iş belə olduğu halda mələklərin sayını Allahdan başqa bilən varmı? Təbii ki, yəni mələklərin sayını Allahdan başqa heç kim bilə bilməz.